Azərbaycanda telefonun 140 yaşını qeyd edəcək. 140 ildə formalaşan infrastrukturda idarə etmə çox da dəyişməyibdir. Elə Az Telekomdur, Bak Telekomdur. Bunlar uzun illərdir elə bu formadadır da. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 10-un efirində Şamil Emindir. Bugünkü qonağım isə Multimedia İnformasiya Sistemləri Texnologiyalar Mərkəzinin direktoru, Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüzdür. Osman müəllim, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Osman müəllim, məlum olduğu kimi bir neçə gün öncə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin adı dəyişdirilərək Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi edildi. Bilirsiniz ki, bundan öncə də bu nazirliyin adı dəyişdirilmişdi. Bu artıq nazirliyin üçüncü adıdır. Maraqlıdır ki, nazirliyin adını dəyişməkdə məqsəd nədir və bu nəyə xidmət edir? Doğrudur. Yəni son bir neçə ildə nazirliyin adı bir neçə dəfə dəyişilib. Bilirsiniz, ad adətən dövrün çağırışlarına cavab verməlidir. İndi son dövrlərdə dünyada, o cümlədən Azərbaycanda da bir rəqəmsal transformasiya prosesi gedir. Elə bir müddət bundan öncə prezidentin rəqəmsal transformasiyanın gücləndirilməsi ilə bağlı bir fərmanı da olmuşdu bundan bir müddət öncə. Yəni mən düşünürəm ki, ad daha çox belə güman edirəm ki, ad həm dünyada gedən rəqəmsal transformasiya proseslərinə, həm də Azərbaycanda gedən proseslərə və gözləntilərə, çağırışlara uyğun olaraq ad dəyişilib. Amma mənim düşüncəmə görə indi ad dəyişikliyi çox şey həll eləmir və əsas mahiyyətdir. Bəli. Ümid edirəm ki, mahiyyət də dəyişikliyə uyğun olacaq. Bilirsiniz, bu ad dəyişdirilməsi Osman müəllim insanlara niyə maraqlı gəlir? Xatırlayırsınızsa, bu nazirliyin birinci dəfə adını daşıdığı vaxtı bu nazirliklə bağlı bir qalmaqallı məhkəmə iş açılmışdı, rabitə işi. Bu da ikinci dəfə nazirliyin adı dəyişdiriləndə insanlarda belə bir fikir formalaşdı ki, bu nazirliyin adından bu ləkəni təmizləmək üçün adı dəyişdirirlər ki, bu ad artıq yaddaşlardan silinsin. Ona görə bu sual doğurur insanlarda. Yox, düşünmürəm. Yəni, mən belə düşünmürəm. Yəni, düşünürəm ki, bu daha çox, bu məsələn, yeni ad rəqəmsal inkişaf və nəqliyyat nazirliyi olaraq dəyişdirilibdir. Yəni, mənə elə gəlir daha çox, bəlkə də mənim düşüncəmə görə bunu daha çox qısaltmaq da uyğun ola bilərdi. Ümumiyyətlə, bizdə müşahidələr onu göstərir ki, dövlət qurumlarının adında bəzən hədsiz dərəcədə bir uzun adlardan istifadə olunur. Hətta indiki rəqəmsal inkişaf və nəqliyyat nazirinin tərkibində də elə qurumlar var ki, sanki onların da adı kilometrlərdəndir. Nə bilim, deyək ki, məlumat hesablama mərkəzi. Deməli, rəqəmsal inkişaf və nəqliyyat nazirliyinin məlumat hesablama mərkəzi, elektron təhlükəsizlik xidməti və s. Yəni, məncə daha çox qısa adlara meyl etmək, yadda qalan adlara meyl etmək, insanlar üçün daha əl çatan adlara meyl etmək düzgündür. Yəni, bu baxımdan adın qısaldılması və müasir çağırışlara uyğun olması məqsəd uyğundur. Amma mən hesab edirəm ki, bundan işləri yekunlaşmış hesab etmək olmaz. Elə ayrı dövlət qurumlarının da, o cümlədən Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin də daxilində xeyli sayda qurumlar var ki, onlarda da adlardan bağlı istifadə aparılmalıdır. Mən hesab edirəm ki, ayrıca bəlkə də bizim dövlət qurumlarında bununla bağlı bir islahatın aparılması, bir standartların müəyyən olması doğru olar. Bir də görsün, elə ad var ki, heç formaya onu soruşturmaq mümkün deyil. Yəni, uzun dərə bir addır. Hansı ki, bir ad iştirak edə bilərdi, nə bilim, bir X ad işlənə bilərdi. İfadə etmək də çətindir uzun dərə. Bəli, elədir. Osman müəllim, elə dediniz ki, ad dəyişikliyi olmaqla mahiyyət dəyişməlidir, görək mahiyyət dəyişəcəkmi? Elə insanlara da maraqlıdır ki, bu forma dəyişir, ad dəyişir, məzmun dəyişirmi? Sizin fikrinizcə yeni nazirliyin əvvəlki belə deyək, məzmunu keyfiyyətliydimi? Bu indiki ad dəyişikliyi bu məzmuna əlavə bir qazanc gətirəcəkmi? Yəni, bu sektorda problemlər çoxdur. Xüsusən də son dövrlərdə bu problemlər çox yığıldı. Yəni, qonşu ölkələrdən biz müqayisə edəndə görərik ki, dünyada aparılan tendensiyalara baxsaq görərik ki, yəni bizdə son dövrlərdə burada bir durğunluq yarandı. Sanki problemlər üst-üstə çox yığıldı. Bu baxımdan indi ya nazirliyin, yeni adda olan nazirliyin,
yeni rəhbərlikdə olan nazirliyi ciddi problemlər gözləyir. Yəni ölkələrin bir çoxu, bizə qonşu olan ölkələrin bir çoxu, məsələn Sovetdən çıxan ölkələrdən söhbət gedir. Qazaxıstan, Ukrayna, Gürcüstan, Ermənistan, deyək ki, ətrafımızda olan xeyli sayda Rusiya və s. bu ölkələrin əksəriyyətində telekommunikasiya sektorunda islahatlar başa çatdırılıbdır. Yəni dövlətsizləşibdir, özəlləşibdir. Özəl sektor deyək ki, dövlət sektor bütün müstəqil tənzimləyici qurumlar yaranıbdır. İnternet problemi, internet infrastruktur problemi həll olubdur və s. Yəni bir xeyli burada islahatlar apardıbdır. Azərbaycanda burada mühafizəkarlıq dövlətin xüsusi çəkisinin yüksək olması və köhnə infrastrukturun da köhnə idarə etmədə qalması bariz şəkildə görsənir. Yəni ona görə də diqqət yetirsəniz görərsiniz ki, təzə naziri prezident təyin edəndə cəmi orada 1-2 məsələdən söhbət getdi. Orada söhbət gedirdi tənzimləmədən. Yəni sektorun necə tənzimləmək lazımdır ki, bu bir inkişaf edə bilsin də. Orada söhbət gedirdi rəqabətli mühitdən. Azərbaycanda onunla bağlı telekommunikasiya sektorunda ciddi problemlər var. Dövlətə məxsus olan uzun illər, 70 il, 100 il, indi biz 140 yaşını qeyd edəcək yeri gəlmişkən. Azərbaycanda telefonu 140 yaşını qeyd edəcək. 140 ildə formalaşan infrastrukturda idarə etmə çox da dəyişməyibdir. Elə Azərtel, Aztelekomdur, Baktelekomdur, bunlar uzun illərdir elə bu formadadır da. İndi burada böyük islahatlar gözlənilir. Prezidentin yeni nazirin təyinatında da bunun mesajları verilib. İndi nazirliyin adının və strukturunun dəyişməsi də ona hesablanıb. Siz görərsiniz ki, yeni yaran strukturlar daha çox tənzimləməyə yönəlik strukturlardır. Yəni bunlar bazarı tənzimləməlidirlər. Bazarda qayda qanun yaratmalıdırlar. Bazarda indi situasiya necədir indiyə qədər? Dövlətə məxsus resurslar var, 140 ildə formalaşıb. Bu resursdan dövlət operatoru daha səmərəli, effektiv istifadə edir. Özəl operator istifadə edə bilmir. Bu deyək ki, siz küçədə o da gördüyünüz rabitə quyusu var. Özəl operator deyək ki, o quyuya girə bilmir. Niyə? Çünki burada o quyu dövlətindir. Dövlətə məxsusdur. Dövlətə məxsus telekommunikasiya operatoru da o xidməti göstərir. O quyuya girmək istəyən özəl operatorun xidmətini elə dövlət operatoru da göstərir də. Deyir elə özüm edirəm də. Başa düşün, deyir mən özüm edirəm də onu. Hazır yəni, mən, belə desək, quyu da onundur. Dövlətin bir monopoliyasıdır, belə bəli, desək. Bəli, tamamilə doğrudur. Yəni üstün hüququdur. İndi yeni gələn rəhbərliyin qarşısına da qoyulan məsələ odur ki, burada artıq bərabər imkanlar yaratmaq lazımdır. Yəni bu quyudan həm dövlət, lap dövlət hələlik varsa, özəlləşməyib, düzdür, olsun. Yəni yeni yanaşma odur ki, bu dövlətə məxsus resursdan dövlət və özəl bərabər əsasda da istifadə etsin də. Burada bizdə ciddi problemlər var. Ümumiyyətlə, Osman müəllim, bilirsiniz ki, Azərbaycan iqtisadiyyatında monopoliya çox geniş yayılıb. Elə bu sahədə də bu monopoliya bir ciddi fəsadlar törədirmi? Yəni, rəqabətin qarşısını almaq, inkişafın qarşısını almaq artıq fəsaddır. Yəni, əvvəlki yanaşma necə idi? İndiki nazirliyin əvvəlki, deyək ki, rəhbərliyin yanaşması necə idi? Daha çox problemi dövlət resursları hesabına dövlət operatorlarından aradan qaldırmaq nəzərdə tutuldu. Yəni bütün Azərbaycan üzrə, Azərbaycanın bütün kəndləri üzrə, Bakı ətrafı kəndlər üzrə internet problemini aradan qaldırmaq güya iki dövlət problemi bunu həll etməlidir. Aztelekom və Baktelekom özəllər yaxın buraxılmırdı. Onların üzr istəyən verdiyi sürət nəyə yarayır ki? Onların verdiyi sürətlə bir videoyu səhər yerləşdirirsən, axşam ancaq gedir. Elə. Yəni onun da səbəbi odur ki, o cür deyək ki, infrastrukturda, həmin dövlətin infrastrukturunda internet əsasən telefon xəttin üzərində oturan internetdir. Bəli. Yəni biz ona ADSL internet deyirik də. Çox bərbad özünü. İnkişaf etmiş ölkələrin əksəriyyətində artıq bu arxivə veriblər. İndi bu belə bir texnologiyadan istifadə olunmur. Amma bizdə bu dominantdır, üstündür. Yəni Bakı şəhər ətrafında İnternet istifadəçilərinin müqavilələrinə baxsanız, görərsiniz ki, əksəriyyəti 1-2 megabitin üstündə oturur. Bəli, 1 megabitin üstündə. Bu doğru bir şeydir. Buna görə də bizim artıq beynəlxalq hesabatlarda Azərbaycanda adam başına düşən internet sürətinə görə biz axırıncı yerlərdəyik. Bu kağızda bu görsənir. Heç ölçməyə ehtiyac yoxdur. Yenə deyirəm, bəzən şübhə edirlər ki, bunu necə ölçürlər? Mənim buna mesajım oldum, cavabım ondan ibarət ki, ölçməyə ehtiyac yoxdur. Elə vətəndaşların bağladığı müqavilələrə baxaq.
regionlar üzrə, Bakı şəhərinin ətraf kəndləri üzrə bağlanan müqavilələrin böyük əksəriyyəti 1, 2, 3, 4 megabitdir. Mən özüm elə bunu nəzərə alıb, bir təxminən bir ay öncə Nizami rayon telefon idarəsində müraciət etdim ki, mən artıq bundan imtina edirəm. Bəli. Yəni, sürət məni qane etmir. Bəli. Səhər videonu yerləşdirirəm, hansız e-mail vasitəsilə axşama gedib satırım. İndi burada bir məsələ var, diqqət edin. Siz ATS-ə desəniz ki, rabitə qovuşağına desəniz ki, mən deyək ki, 15 megabit istəyirəm, 10 megabit istəyirəm də, pulum da var. Bəli. İmkanım da var, istəyirəm. Siz o ADSL texnologiya ilə onu ala bilməyəcəksiniz. Əgər sizlə müqavilə bağlansa da, deməli sizi aldadıblar. Çünki o texnologiya ilə nəzəri olaraq bir 6, 7, 8 ala bilərsən. Yəni kitabda belə yazılıb. Onun pasportunda belə yazılıb. Amma realda da bu 4 ala bilərsiniz. Siz özünüzü öldürsəniz 3 ala bilərsiniz. Deməli bu texnologiyaya investisiya qoymaq, bu texnologiyanı bu dəqiqə möhkəmləndirmək, yaymaq doğru bir şey deyil. Ona görə də düzgün olaraq Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yeni bir çağırış elədi ki, bu çağırışda iki əsas istiqamət özünü göstərir. Bir, nazirlik özəl operatorları da çağırdı, bunun adını belə qoydular, dövlət özəl tərəfdaşlığı. Bunun adı belədir, dövlət özəl tərəfdaşlığı. Yəni, dövlət operatoru, deyək ki, Aztelekom, regionda, kənddə internet xidməti göstərmək üçün özəldə birləşəcək. Yəni, özəl də dağıtıb aparacaq. Bu, doğru bir şeydir, normal bir şeydir ki, artıq orada rəqəmsal, deyək ki, rəqabətli bir mühit yarana bilər. Eyni zamanda Bakı ətrafında da, Bakıda da Bak Telekom dövlət operatoru digər özəl provayderləri cəlb edəcək. Bu, birinci istiqamətdir, dövlət özəl tərəfdaşlığı. Bəli. İkinci istiqamət odur ki, nazirlik fiber optik texnologiyaya investisiya yatıracaq. Yəni, daha ADSL-ın üzərində investisiya yatırmaqdan söhbət getmir. Cipon adlanan fiberoptik texnologiya, o cümlədən simsiz mobil LTE texnologiyasıdır. Biz düşünürük ki, indiki anda bunlar doğru addımlardır. İndi ümid edir ki, əgər bu özəl provayderlər bu prosesə cəlb olunsa, onların da resurslarından istifadə olunsa, biz qısa müddətdə bu problemi həll edə biləcəyik. Yeri gəlmişkən mən sizə deyim ki, artıq biz bəzən zarafatla deyirik ki, biz artıq sayğacın düyməsini basmışıq. Nəyə görə? Bu yaxınlarda Nazir Rəşad Nəbiyev çıxış elədi, rəsmi olaraq açıqladı ki, biz bu internet problemini, ölkədə olan internet problemini 2 ilə həll edəcəyik. Yəni artıq 23-cü ilin noyabr-dekabrına Azərbaycanda internet problemi kökündən həll olmalıdır. Daha müxbirlər, jurnalistlər bizə internetin sürəti qiymətinlə bağlı 24-cü ildə belə bir sual verməli deyirlər. Elə yer gəlmişkən Osman müəllim, qiymətlər də çox bağlıdır. Hansısa provider məsələ yazır ki, 50 GB üçün 30 manat, ancaq limitsiz. Bir halda ki, burada kilobaytın nə qədər müəyyən olunubsa, bunun limitsiz yazmağın adı nədir? Mən düşünürəm ki, burada problem var. Yəni, bizdə həm internetin keyfiyyatınla bağlı, həm də qiymətinlə bağlı problem var. İndi çox güman ki, bunu nazirlik də gördü və bu yaxınlarda dövlət operatorları, Aztelekomla Bak Telekom qiyməti endirdilər. Yəni, qiyməti endirdilər deyəndə köhnə qiymətini saxladılar, ona uyğun sürəti artırdılar. Əvvəl deyək ki, 2 megabit alan indi aldı 6, 4 alan aldı 8. Yəni 35-40%-ə qədər qiymət endirildi. İndi biz Azərbaycanda pərakəndə internet bazarında dövlətin xüsusi çəkisi böyükdür. 60-65%-ə qədərdir. Pərakəndə internet bazarında Aztelekom, Bak Telekom, Azercell, Azdatacom bunlar dövlət operatorlardır. Və çox nazirliyin bu addımı da qiymət endirmək addımı da doğru addımdır. Çünki dövlətin xüsusi çəkisi yüksək olanda qiyməti bazar təyin eləmir. Xüsusi çəkisi yüksək olan operator təyin edir də. Gərək dövlət qiyməti salsın ki, digərləri də salsın da. İndi mən ümid edirəm ki, indi dövlət operatorlarının bu endirimindən sonra bazarda qiymət işində də müəyyən bir tarazlanma əmələ gələcək. Amma siz onu doğru deyirsiniz ki, bizdə hazırda müqavilə üzrə vətəndaşın ödədiyi pul və onun deyək ki, timsalında aldığı sürət qonşu ölkələrdə müqayisədə çox aşağıdır. Yəni, qonşu ölkədə eyni pulu ödəyərək daha böyük sürətlər əldə edirlər. Osman müəllim, bir məsələyə diqqət çəkməyinizi istərdim. Sosial şəbəkədə bir məlumat paylaşmışsınız ki, qeyd etmişsiniz ki, Venture və crowdfunding fəaliyyəti ilə bağlı qanunvericiliyin hazırlanması yenidən müzakirə edilib. Və bildirirsiniz ki, bu sahə ilə bağlı uzun illərdir təkliflər vermişik, ancaq ortada bir nəticə yoxdur.
Biraz tamaşaçılarımıza bunu izah etmenizi xahiş ederdim ki, bu venture ve crowdfunding faaliyeti neden Teşekkür ederim. ibarettir ve ümumiyyətlə bu qanunun əhəmiyyəti nədir bizim Yaxşı, ölkəmiz yaxşı üçün? sual. Yerində verilmiş sualdır. Bu bizdə startaplar ve Bəli. indamğaç sahəsi çox çətinliklə çox zəif inkişaf edir. Bura böyük investisiyalar tələb olunur. Böyük pullar tələb olunur bura. Həm startaplar üçün, investisiyanın inkişafı üçün vs. Burada böyük risklər var. Yəni baxın, bizim investorlar, bizim sahibkarlar, bizim pullu adamlar pulu hara yatırırlar? Diqqət edin, torpağa yatırırlar, Kağıt mağazaya hesabına, bəli, yatırırlar, açıq. sədərəyə və yatırırlar. Nə bilim, yəni bu cür şeylər. Startup'a yatırmaq istəyən mində bir ola bilər. Milyonda bir ola bilər. Yəni burada bir risklər var. İndi vaxtı ilə dövlət bura müəyyən dərəcəyə yatırımlar edirdi, amma sonra bu da dayandırıldı. Amma xarici ölkənin təcrübəsinə baxsaq görərik ki, orada vətəndaşlar, adi vətəndaşlar, pulu olan insanlar, investorlar pulu startup'a yatırır. Heç üzr istəyirəm, tamaşaçıların çoxu bilmir ki, startup nə deməkdir. Bir zəhmət olmasa xahiş Yəni edirəm, onu da izah deyək ki, edin. ilkin fəaliyyətə başlayan, müəyyən innovasiyalara söykənən startup deyək ki, biznes. Biz buna startuplar deyirik. Yəni yeni fəaliyyətə başlayıbdır, yeni komanda formalaşdırıbdır və innovativ bir deyək ki, həll ortaya çıxartmaq istəyir. Yəni deyək ki, bir hansısa lap ola bilər uzun müddət bizim uyğunlaşdığımız bir biznes sahəsi var. Ora bir yeni bir həll gətiribdir bu adam. Məsələn, Facebook zamanında startup olub, Google zamanında startup olub, Instagram zamanında startup olub. Yəni sonralar o artıq Aydın. şirkətləşibdir. Biz buna indi startup deyirik. Azərbaycanda da indi bu istiqamətdə müəyyən addımlar atılır. Ciddi problemlərdən birisi bu inkişafa başlayan startuplara kömək etməkdir. Yəni yeni mağaza açana kömək edən var. Yeni torpaq alana deyək ki kömək edən var. Nə bilim vəsait. Amma yeni bir rəqəmsal həll, yeni bir texnoloji həll, yeni bir biznes qurmağa istəyənə kömək etmək istəyən azdır. Bu da nə ilə bağlıdır? Məsələn, qonşu ölkələrə biz baxsaq görərik ki, onlar xaricdən çox böyük pullar dağıtıb gətirdilər ölkəyə. Xaricdən böyük vəsaitlər gətirirlər. O vəsaiti gətirən adam da ölkənin qanunvericiliyinə baxır ki, mənim qoyacağım pul risklərdən nə dərəcədə sığortalanıbdır. Bu Elədir. venture qanun da, venture maliyyələşmə də məhz bu deyək ki, bu cür qoyulan vəsaitləri, bu cür qoyulan deyək ki, investisiyaları sığortalayan bir qanunvericilikdir. Yəni insanlar toparlana bilər, qurumlar, dövlət qurumları, təşkilatlar, adamlar bir yerə bir fond yaradırlar. O fonddan da startuplara digər yerlərə yatırımlar edirlər. Orada böyük risklər var da. O riskləri bu qanun tənzimləyir və sığortalayır. Azərbaycanda indi sizcə bu qanun neçə ildir müzakirə olunsa yaxşıdır? 10 ildir. Bu qanunun da qonşu ölkələrin təcrübəsinə baxsaq. Məsələn, Qazaxıstan, Rusiya, nə Ukrayna, Gürcüstan bu ölkələrdə bu qanun çoxdan qəbul olunub. Adicə bir deyək ki, vərəqləsən görərsən ki, cəmi 10 maddədən ibarətdir. Yəni bunun da bir alt sənədi ola bilər 10 maddədə. Yəni cəmi bir neçə müddəadan, bir neçə maddədən ibarət olan qanun layihəsi 10 illərdir sürünür. Bu doğru bir yanaşma Niyə deyil. sönür? Bax, bunun Yəni sönməsində bürokratik kimlər əngəllərdir. mağdur? Yəni bürokratik əngəllərdir. Məsuliyyətli yanaşmaq deyil. Məsələn, səlahiyyətli qurumlar var. İndi bizim sektorda bu cür Bəli. startup innovasiya sektoruna cavabdeh qurumlar var. Bu qurumların daha ciddi yanaşmaması, deyək ki, bir ortaq məxrəcə gələ bilməməsi. İndi mən düşünmürəm ki, bu qurumlarda olanlar bu sahəni bilmir. Bəlkə bizdən də yaxşı bilirlər. Mən əminəm ki, onlar təcrübəli insanlardır, xaricdə oxuyub gələn insanlardır. Yəni bizdən də bunu yaxşı bilirlər. Və deyir, söhbət edəndə deyirlər bizdə bunun təklifləri var. Amma ortaya çıxmır. Mən təəccüblü ondan ibarətdir ki, hər dəfə mesajlar verilir ki, bu müzakirə olunur. Bu müzakirə olunur. Amma zaman da gedir. Qonşu ölkələrin deyək ki, bu ekosistem startup bazarı daha sürətli inkişaf edir və biz burada geri qala bilərik. O da ki, mən hesab edirəm ki, bizim maraqlarımıza uyğun deyil. Bunu qəbul etmək üçün o müvafiq qurumlar, səlahiyyətli qurumlar mı həyata keçirməli, yoxsa Bəli. Milli Məclisə təqdim olunub onlar mı qəbul Yox, etməli? yəqin ki, səlahiyyətli qurumlar, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi, Vətəndaşlara Xidmət Sosial İnnovasiya Dövlət Agentliyi, o cümlədən İqtisadiyyat Nazirliyi yanında olan KOBİA. Bu üç qurum yığılmalıdır bir yerə. Qərara gəlməlidirlər, layihəni hazırlamalıdırlar və onu Milli Məclisə təqdim etməlidirlər. Bu qədər bəsdir. Yəni belə çıxır ki, bu işə səlahiyyətli qurumlar bu qanunun qəbul edilməsində maraqlı deyillər. Çünki Yəni konkret maraqlı o deyil deyirlər sanki. demək doğru olmazdı. Yəni onların mesajlarından görünür ki, maraqlıdırlar. Amma Və sonra niyə qəbul etmirlər? maraqlı sualdır da. Mən hesab edirəm ki, səyləri gücləndirməlidirlər. Yəni məsuliyyətli yanaşmalıdırlar, ciddi yanaşmalıdırlar. Bir qədər burada məsuliyyətsizlik duyulur.
Bu belə deyək, qanunun qəbul edilməməsindən qazananlar ola bilərmi ki, qanun qəbul edilməsin, biz bu zamandan öz işimizi görək. Yani düşünmürəm, bu qanunun qəbul olması əksinə yani yeni bir investorlar mühitinin formalaşmasını ortaya çıxara bilər. Yeni kazanan, büyük kazanan yeni investorlar ortaya çıxa bilər. O cümlədən xaricdən bizim ölkəmizə xeyli maliyyə resursları investorlar gələ bilər bu qanun olsa. Hansı ki bu maliyyə resurslarını sığortalayacaq və insanlar gələcək Azərbaycana oradan da hamıya pay düşəcək də. Dövlətə düşəcək, vergi veriləcək, bu innovasiyalar gələcək. Bilirsən, xaricdən hansısa bir mütərəqqi şirkətin ölkəyə gəlməsi təkcə pulun gəlməsi deyil də, bu həm də innovasiyaların gəlməsidir, yeni ənənənin gəlməsidir, yeni texnologiyaların gəlməsidir də, bu ölkənin belə şeylər inkişaf elətdirir də. Bundan da dolayısıyla cəmiyyət, dövlət, biznes hər tərəf inkişaf edir. Ümumiyyətlə, Osman müəllim, Azərbaycanda bu informasiya texnologiyaları sahəsində daha dərin hansı problemlər var ki, bu işlər həll olunmalıdır? Yani ben düşünürüm ki, elə dövlət başçısının naziri qəbul edərkən dediyi mesajlarda deyək ki, açıqlanan məsələlər elə həmin o problemlərdir. Tənzimləmə ilə bağlıdır, rəqabətli mühitlə bağlıdır, deyək ki, infrastrukturla bağlıdır. Yani biz dayanıqlı internet infrastrukturuna bağlıdır. O cümlədən indi bizdə mən yeri gəlmişkən sizə deyim ki, bu dəqiqə Rəqəmsal İnkişaf Nəqliyyat Nazirliyi tərəfindən bir sənəd hazırlanır. Rəqəmsal transformasiya ilə bağlı bir konseptual sənəd hazırlanır. Ölkənin bütün sektorunda rəqəmsal transformasiya ilə bağlı məsələlər, orada tədbir məsələlər, o cümlədən tədbirlər də orada öz əksini tapmalıdır. Yeri gəlmişkən mən sizə deyim, bir neçə konseptual sənəd hazırlanır. Biri bu adını çəkdiyim rəqəmsal transformasiya ilə bağlıdır. İkinci, informasiya təhlükəsizliyi və kiber təhlükəsizliklə bağlı strategiyadır. Uzun müddətdir bu sənəd də çox ləngiyir. 2-3 ilə qədərdir. Və bu dəqiqə hazırlanır. Mən bildiyimə görə artıq son üstündədir, hazır vəziyyətdədir. Üçüncü, ağıllı şəhər, ağıllı kənddən bağlı konsepsiya hazırlanır. O da deyək ki, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tərəfindən hazırlanır. Və düşünürəm ki, indi bu sənədlərin qəbul olunmasıyla ölkədə bu sektorda mövcud olan problemlər daha sürətli öz həllini tapa biləcək. Eyni zamanda düşünürəm ki, yeni yaranan qurumlar var ki, İnformasiya Kommunikasiya Texnologiyaları Agentliyi. Və bu, əsas telekommunikasiya sektorunda deyək ki, bunu tənzimləməli həyata keçirməlidir, rəqabətli mühit yaratmalıdır. İkinci, bizim yaranan, prezidentin fərmanla yaranan qurum bu rəqəmsal inkişaf, bayaq sadaladığım startup ekosistem, innovasiyalardan bağlıdır. Bu sahədə deyək ki, böyük problemlərimiz var. Hesab edirəm ki, həm yeni hazırlanan konseptual sənədlər var, 4-5 konseptual sənəd var. Üzr istəyirəm Osman müəllim, sənədlərin qəbul edilməsi, problemin həll edilməsi deməkdir. Çünki Azərbaycanda kifayət qədər hər bir sahə ilə bağlı sənəd qəbul olunur. Ancaq problemlər həll olunmur, çatışmazlıqlar eyni vəziyyətdə olduğu kimi qalır. Yox, düşünürəm ki, ən azı bunlar paralel getməlidir. Yəni, ən azı indi tutaq ki, məsələn, hansısa bizim bir startupımız, hansısa bir şirkət xaricdən bir tanınmış bir qurumu tapır, gətirir onu Azərbaycana ki, bura yatırım qoyaq, deyir başçısı, yatırım qoyuram. Ver qanunvericiliyinə baxım görüm nə var. Qanunverici verir, deyirlər, hana venture? Deyirlər, bizdə yoxdan. Çıxdı, getdi. Deyir, mən bura pul qoya bilmərəm. Yəni, mənim pulum sığortalanmayıb. Mən niyə qoyum da buna? Eləcə də, məsələn, deyək ki, özəl provider, dövlət provider məsələsində. Əgər özəl provider quyuya buraxılmırsa, deməli, bunun arxasında qanun dayanmalıdır. Bunun hüququ qorunmalıdır axı da. Mən ona görə düşünürəm ki, bu sektorda tənzimləyici normativ aktlar bəlkə başqa sektordan bu dəqiqə daha çox vacibdir. Ona görə bu struktur islahatları və digər məsələlər ona görə indi atılır. Normativ aktlar lazımdır dediniz. Ancaq investorun gəlməsi üçün ölkədə ədalətli məhkəmə sisteminin olması da vacibdir. Doğrudur. Bu bir məsələnin bir tərəfi də budur, vacib tərəfi. Bu halda investoru bu sahəyə cəlb eləmək mümkündürmü? Ədalətli məhkəməmiz var mı bizim? Doğrudur. Yəni, ekspertlər də zaman-zaman bu məsələni qaldırırlar ki, bizdə məhkəmə sisteminden bağlı müəyyən problemlər var. Amma mən sizə son vaxtlar deyim ki, bu sektorda da mən özüm tədbirlərdə iştirak yerində görürəm, məni dəvət edirlər bura, xüsusən də ədliyyə sektorunda rəqəmsal transformasiya ilə bağlı. Məsələn, mən burada fürsətdən istifadə edib deyə bilərəm ki, böyük bir, ciddi bir, bəlkə də inqilabi bir dəyişiklik apardı ədliyyə sektorunda mobil notariat sistemindən bağlı. Bizim insanların böyük əksəriyyətinin axışdığı yer xidmət əldə etmək üçün. Asandan sonra ikinci yer haraydı?
Notar üstə. İndi notar üstə adamlar azalıb. Baxın, bu dəqiqə mən oturum otaqda, istənilən notarial xidməti həyata keçirirəm. Məsələn, mənim xaricdə olan deyək ki, övladım var, o mənə sənədlər göndərir internet üzərindən, mən onun əvəzində notarial hərəkətləri icra edirəm. Yəni, çox belə hədsiz dərəcəli gözəl bir xidməti verdilər və bu, böyük bir dəyişiklik yaratdı. Yəni, bura proses gedir. İndi biz məsələni qaldırmışıq. Elektron məhkəmədə də bu mobil məhkəmə məsələlərini həll etmək lazımdır. Dünən də mən bununla bağlı bir neçə sosial mediada bununla bağlı açıqlamalar vermişəm, yazılar yazmışam. Və bu elektron məhkəməni də mobil notariat səviyyəsinə gətirə bilsək, orada deyək ki, bir şəffaf, çevik, deyək ki, effektiv mexanizmlər qura bilsək, vəkillər üçün daha münbit bir şərait qura bilsək, orada mən düşünürəm ki, məhkəmələrdə də bu proses xeyli liberallaşacaq. Şərait öz yerində ədalətliliyi təmin edə biləcəyim məsələ bundadır, investor üçün Osman müəllim. Ümid edək, mən düşünürəm bu cür islahatlar sonda burada müəyyən müsbət tendensiyaları gətirib çıxara biləcək. Çox sağ olun Osman müəllim, təşəkkür edirəm. Siz sağ olun.